Xəbər verdiyimiz kimi, Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Güliyev və onun birinci müavini Ramiz Tatarov saxlanılıb. Ağstafa rayon icra hakimiyyəti başçısının həbsi bir çoxlarına mesajdır. Təəssüf ki, bəzi məmurlar dövlət tərəfindən ayrılan vəsaitləri özlərinin şəxsi mənafeləri üçün istifadə edir. Özləri və övladları üçün villalar inşa etdirir. Bahalı avtomobil alırlar. Qeyd edək ki, Nizaməddin Quliyev kimi özünə var dövlət yığan icra başçılarında biri də Şəki rayon icra hakimiyyəti başçısı Elxan Üsübovdur. Sözü gedən Elxan Üsübovun villalarını sizlərə təqdim edirik. Öz vəzifəsindən istifadə edərək dəbdəbəli həyat quran İmişli rayon icra hakimiyyətinin başçısı Vilyam Hacıyevin sərvətini siyasını təqdim edirik. İcra başçının Bakıda, Qazaxıstanda, Gəncədə və Dubayda milyonluq biznesi var. 15 ildən çoxdur ki, icra başçısı 62 yaşlı Vilyam Hacıyev 7 ildir İmişli rayon icra hakimiyyəti başçısıdır. Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevin əmisoğlu olan Vilyam müəllim Bəylər Əyyubovun kuryasındandır. Onun bizə bəlli olan varidatını təqdim edirik. Dövlət təhlükəsiz xidmətindən həbsini tələb edirik. Əziyyət çəkib gizli kamera, əməliyyat zadı lazım deyil. Heç kimin etmədiyi yaxşılığı edirik. Siz də paylaşın, dostlar. Yayılsın və tədbir görülsün. Bakıda Həsən Əliyev küçəsində villa. Bakı sahil metrosu üzərindəki çox mərtəbəli binada 5 otaqlı mənzil. Bakı Nərmanov rayonu Sır Rəhman küçəsi ev 45 ünvanında mənzil. Bakı Teymur Əliyev küçəsi milyonerlər məhəlləsində qiyməti 25 milyon manat civarında olan villa. İmişli rayonunda Heydər Əliyev küçəsi ev 126 ünvanında mənzil. Gəncə şəhəri Yeni Gəncə küçəsi ev 53 ünvanında mənzil. Dubayda milyonluq biznesi, Qazaxıstanda tikinti biznesi, İmişli, Daşkəsən, Gəncə, Göygöl rayonu və Bakıda müxtəlif ticarət obyektləri, torpaq sahələri, şadlıq evləri, mülkləri mövcuddur. Oğlu Məhəmməd Hacıyev Nərmanov rayon prokurorluğu əməkdaşı olub. Hüquqşünas oğul mətbuatda dəfələrlə qalmaqal yaradan davakar kimi məşhurlaşıb. Məhəmməd Hacıyevin avtomobil kolleciyası. Dövlət məmurları xalqla bir yerdə olmalıdırlar. Mən həmişə demişəm, hər bir dövlət məmuru, o cümlədən də prezident xalqın xidmətçisidir. Xalq etibar edib bizə və biz də bu etibarı, inamı hər gün doğrultmalıyıq. Dövlət məmurları özlərini təvəzzükar aparmalıdırlar. Özləri və onların ailə üzvləri xalqla bir yerdə olmalıdırlar. Yekəxanalıq göstərməməlidirlər. Hesab etməməlidirlər ki, onların hansısa xüsusi statusu var. Onların statusu var insanlara xidmət etmək, insanların problemlərini həll etmək, onlara qayğı göstərmək. İnsanları incitməməlidirlər. Əksinə, qayğı diqqət göstərməlidirlər və kömək etməlidirlər. İcra başçısının oğlunun avtomobillərinin siyasını təqdim edirik. 10 PP369 dövlət nömrə nişanlı Bentley. Eyni nömrə nişanlı Land Rover, 90 AA369 dövlət nömrə nişanlı Mercedes S-Class, həmçinin son model Mercedes Galanwagen. Vilyam müəllim Şamaxıda icra başçısı olarkən el arasında Moşu kişinin çayxanası kimi tanınan obyekti biraz təmir etdirib, İlham Əliyevə şahmat evi kimi təqdim edərək lentini kəstirib, sonra yenidən çayxana kimi fəaliyyət göstərib. İcra başçısı getdiyi rayonlarda olan kiçik-böyük sahibkarları qanutdurur. Rayon əhalisi bu rüşvətxor maşinik icra başçısının əlindən dad edirlər. Bizdə kanalımız adından ümidvarıq ki, cənab prezidentimiz bu özbaşınalıqlara göz yummayaraq bu haqda tədbirini görəcək.